Əzizlərimiz, bu gün dedik ki, bir şəhidimizin, yox iki şəhidimizin ziyarətində olaq. Bu da şəhid qardaşımızdır, Allah rəhmət eləsin. Şəhid Ömər qardaşımıza məkan cənnət olsun. Allah ailələrinə səbir versin, gözüm versin. Bax, bu şəhid qardaşlarımızın bizdə həmişə, hər zaman ziyarətində olmaq borcumuzdur. Hər zaman da biz şəhidlərimizin yanında olacağıq. Nə qədər ki canımızda can var. Həmişə şəhid analarının, şəhid ailələrinin yanında olmaq bizim borcumuzdur. Allah bir daha rəhmət eləsin. Məkanlar cənnət olsun. Hansılar? Bunlar ermənilərdən götürdüyü qənimətlərdir. Ermənilərdən götürüb. Hə, ermənilərdən götürüb. Arxasına da özü adını yazıb. Onlar götürülür. Bunlar üstündə olan əşyalarıdır. Bu da Kəlbəcərdən götürülmə qaya parçasıdır, qızım. Kəlbəcərdən götürüb, hə? Oradan götürüb. Bu da ermənilərdən götürmə qənimətdir. Bunlar öz əşyalarıdır. Bu da Kəlbəcərdən götürülmüş. O da medalları da. Hansı istiqamətlərdə olub döyüşdə? Füzulidən Şuşaya qədər gedib Ömər. Füzulidən Şuşaya qədər? Füzulidən Şuşaya qədər gedib. Ayın 9-u müharibə qutaran günü 2-dən sonra yaralanıb. 22-si şəhadətə qovuşub. Allah rəhmət eləsin. Şəhidimizin anası ilə şəkillər edəcək. Nəcim, bu da rəhmətli şəhid Ömərimizin nənəsidir. Hə. Ömərin beşi günü ürəyə dözmədi nənənin. Ömərin beşi günü rəhmətə getdi. Siz nəyə düşürsünüz? Xalas, xalasıyam. Xalas. Şəhid Ömər Rəhəmlərin xalasıyam. Allah səbirinizi versin. Uşaqlıq şəkilləri, məktəb şəkilləri. Bu şəhid qardaşımızın qardaşıdır, hə? Salam qardaş. Sağ ol, qardaş, çox sağ ol. Sən nə danışa bilərsən qəhrəman qardaşın haqqında? Mən qardaşım, mən fəxr edirəm. Mən Azərbaycanda belə Ömər kimi olanların həqiqətən fəxr edirəm. Onların sayəsində bugünkü günü biz öz evimizdə rahat yaşaya bilirik. Mən bunu onlara borcluyum.
Mən fəxr edirəm ki, belə bir qardaşım var. Bütün Azərbaycan xalqı üçün canından keçmiş bir insandır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ailələrinə səbir versin. Allah sizə də səbir versin. Çox sağ olun. Allah ömrümüzə ruhu şad eləsin. Mərd tamam başqa bir uşaq idi. Torna sayaşasın. O qədər qorxmaz. Mərd. 34 gün müharibə iştirakçısı oldu, iştirak elədi müharibədə. Hər gecə danışırdım ondan, hər gecə. Nə tər gedirlər, nə tər atırlar, heç qorxmurdu, heç. Birdən yanından səs gəlir, deyirdim ki, Ömər atdılar ora, deyirdi, yox, ay, narahat olma xala, biz atırıq. Biz atırıq, deyirdi, heç qorxmurdu. Yaralı olanda, hətta anası ilə danışanda da, ana, qorxma, heç nəyim yoxdur. O cürə ağır yaralı, o hadruta çatdırılıb qanaxmayla. Yenə də danışa-danışa, əməliyyata gedəndə də danışa-danışa getdi, gülə-gülə. Sonra 10 gün komaya düşdü əməliyyatdan sonra ayrılmadı. Səbrinizə versin, ablacım. Bir dənə mənim Allahdan həməşə hər qəbr üstü gedəndə deyirəm, Ömər, bu dünyaya bir də gəlmək, heç nə yox. Çox istəyirəm ki, bu dünyaya bir də gəlsin. Allahım, ablacım, ablacım. Ömər təhsizim yox, hər birimizin də, hər birimizin şəhididir. Ömər həqiqətən qanı ilə tarix yazdı. Özü çox deyirdi, şəhid olacam, şəhid olacam. Elə bil, bilirdi. Allah səbrinizi versin. Qaldı, heç istifadə eləmədi. Qaldı, elə sevinirdi onun ağlamda. Darxında futbol yarışı keçirildi. Birinci yer tutdu. Şəhidlərin adına kuboku Ömərin otağına hədiyyə elədilər. Bu da Dilsuz, şəhid Dilsuz Qarayevin əskərə getməmişdən əvvəl Ömər Fatihə verib. Onun yanında şəkil çəkdirmişdi. Bu da axırıncı gecəsidir. Ömər əskərliyə gedən gecə çəkilən şəkildir. Belə də diplom verilib ona bir dənə. Bu da özü sepet. Hədiyə istədiyi, qıza hədiyə verdiyi sepet içində yazılır. Bu da diplom verilmişdi mənə. Məzun olanda verilən üstü yazılıb olmasın. Məzun ilə önləm qalma sözü. Özü yazdırıb üçün. Hət cızılıbdır üstündə yazdı. Yaxınlaşdırandı itir çoxdan, ona görə çox yaxınlaşdırandı. Onu belə görürük. Allah rəhmət eləsin. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah hamısının məkanı cənnət eləsin. Ustamla cənnətdə də hamısın. Buyur ana, buyur. Bu da şəhidimizin anası. Bərdə şəhid idi o da. Rəhimli baxış İlqar oğlu. Bunlar iki dost, ikisi də topçuydular, ikisi bir mərminin qurbanı oldu. Qəlbənin yarısı rəhimli baxışa dəyib şəhid olmuşdu, yarısı rəhimli Ömərə dəyib yaralanmışdı. Bər də şəhid idi o da. Allah rəhmət eləsin. Onlar da elə Ömər kimi eyni, iki, evin iki uşağı, evin böyük oğluydu o da. Allahım da atasını, anasına səbir versin. Amin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mənim balacım var, bizim uşaqlarım. Gitti, könüllərsə bir Mustafa
Şəhidimizin müəlliməsi olubdu. Şəhidimiz haqqında nə deyə bilərsin? Necə bir şagird idi? Necə bir müəlliməsi kimi? Allah o dünyası versin. Onsuz da şəhidlərimizin hamısı cənnətdədir. Allah yerdə qalanlarına da səbir versin. Ömər bir evdən gedən şəhid olmayıb, eldən gedən şəhid olub. Hamı Ömər'i elə tanıyırdı. Məktəbdə, eldə, obada, ürəkli, mərd oğlan. Çox mərfətli, qanacaqlı, böyüyə hörmət qoyan, öz yaşına uyğun davranmırdı, elə bir yaşından böyük uşaqlar kimi hərəkət edirdi. Bunlar da mənim öz yaxınımla, öz tanışdığımız ev, oba, heç kim istəməzdi Ömərin başına ilişkilerim. Allah'ın yazısı. Anam, siz nə deyə bilərsiniz ki, mütlər başına saxlanma? Ömər 44 günlük müharibədə öz sözünü demiş bir oğul oldu. Öz canı bahasına torpaqlarımızı azad elədi. Nə qədər onun itkisi bizə ağır olsa da biz Ömərlə fəxr edirik. Bugünkü gün Azərbaycan firavan yaşayırsa Ömərlərin sayəsində yaşayır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Salam əziz əzrəmi, səhəbinizi salamlayırıq. Şəhid anılarına yardım fondu kanalının olaraq bugün də hava şəraiti yağışlıydı. Bugün də şəhid Polad Nuralı oğlu Əliyev qardaşımızın adına musiqi məktəbi var. Çəkilişimizi də istədim. Buradan başlayım. Arxasını isə şəhid ailəmizin evindən, şəhid qardaşımız haqqında, şəhid qardaşımızın həyatı haqqında olan məlumatları sizlərə göstərəcəyik, təqdim edəcəyik. Bax, bu gördüyünüz musiqi məktəbi Hindax qəsəbəsində, Ağcabəd rayonun Hindax qəsəbəsində şəhid qardaşımızın adına verilibdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun, Allah ailələrinə səbir versin, atasına, qardaşına, Allah bütün şəhidlərimizin hamısına rəhmət eləsin, məkanları cənnət olsun inşallah. Bütün şəhid ailələrinə, bütün şəhid atalarına, analarına Allah səbir versin, Allah gözün versin, Allah bütün şəhidlərimizə bir daha rəhmət eləsin. Məkanları cənnət olsun. İnşallah indi irəliyən dəqiqələrdə şəhid qardaşımızın ailəsi sizlər üçün şəhid qardaşımızın həyatı haqqında danışıb məlumat verəcək.
O bir şey de emni olur. Ne demek? O da ilmem. O da ikisi de aynı şey. Emsi ikisi de aynı. O emni olur, o da ilmem. Emsi de aynı. Allah bütün şehitlere rahmet eylesin. Bunlar da ne var ki şimdi? Allah sabır olsun. Dünyamızı düzelsin, bir de bunlar duyarmışsın. Allah şehitlerine kılmak etmesin. Amin. Allah'a tam sınavına rahmet eylesin. Amin. Əziz və hörmətli izləyicilərimiz, bax bu hal-hazırdakı ev görürsünüz. Bax bu evi tam da yerinə düşdü elə. Gəldik burada gördük. İstədim ki bunu belə bir səsləndirəm. İzləyicilərimiz görsün, izləyicilərimiz bilsin. O canlı yayınımızdakı təxribat törətmək istəyən izləyicilərimiz ki var. Girib yazır, dövlət hara baxır, dövlət niyə yetmir. Bax bu hal-hazırda gördüyünüz evi dövlət bu şəhid qardaşımızın ailəsi üçün tikir. Allah millətimizi qorusun, Allah prezidentimizin canını sağ eləsin. Bax o sual verənlər də baxsın. Bax dövlət belə baxır. Dövlət bax bu cür işlər görür. Dövlət belə gözəl işlərin görülməsini təmin eləyir hər zaman. Dövlət də bizlə bərabər həmişə şəhidinin yanındadır, həmişə şəhid ailəsinin qayğısına qalır. İnşallah Allahın izni ilə də bax bu evdə sağ-salamatçılıqla tikilib təhvil verirlər. Dövlətimizin də şəhid ailəsinə tikdiyi evi girib istəyərdim ki, bir içərini görək. Dövlətimizin nə cür tipli evlər tikdiyinin şahidi olaq. Bax, bu cür gözəl evi dövlətimiz tikir. Allah millətimizin canı sağ eləsin. Allah dövlətimizin canı sağ eləsin. Bax, bu cür gözəl evləri tikdikləri üçün. Və hamam tualet deyərdim ki. Elektrik zat sistemi tualet bir maşın. Allah dövlətimizi qorusun. Allah prezidentimizi qorusun. Amin. Gözəl evlər tikib. Dövlətimiz var olsun. Allah var olsun. Dövlətimiz orada tikir, siz də inşallah olacaqsınız. Allah hər birimiz anı sağ eləsin. Maşallah, gecədir geniş evlərdir. Buyurun, buyur. Allah səbrinizi versin. Allah şəhidlərimizə rəhmət eləsin. Məkanlar cənnət olsun. Bu da şəhid qardaşımızın atasıdır. Buyurun, buyur. Şəhid qardaşımız haqqında sizdə biraz məlumat verin. Şəhidimizin həyatı haqqında, şəhidimiz haqqında. Mənim şəhid Gizir Polad Əliyevin atası, Əliyev Mürəvvəm Orucuoğlu. Gizir Polad Əliyev. Məktəbi okuyub, təsirətdən gəlib, məktəbi qutarından sonra hərbiyə gedib. Hərbiyə gedindən sonra, hərbidə qulluq edindən sonra torpağımızın uğrunda şəhid olub. 2005-ci ildə Tərtər istiqamətində ermənilərin hücumunun qarşısına alanda şəhid olub. Ondan da büstün qoymuşam, onun da musiqi məktəbinin qarşısında büstü də var. Ondan bulaq adına bulaq düzəltmişik, şəhidlər xiyabanında var.
bizim şehitler bizim için aziz, kanımız, canımız. Şehitlere ne kadar eziyet de çekse, yolunda ne işte görsek, əvəzini verə bilmərik. Ona görə ki, biz onların hesabına bu torpaqda hərlənirik, bu torpaqda nəfəs alırıq, gəzirik. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, yerləri cənnət məkan olsun. Siz də çox sağ olun, çox var olun ki, elə şəhidlərimizi yad edib gəlmişsiniz, birinə də şəhidlərimizdə də ev tikirsiniz. O da bizim balamızdır, o da bizim şəhidimizdir. Sizin rəhbərliyə də təşəkkür edirəm ki, elə şəhidlərimizi yaddan çıxartmışsınız. Sağ olun, var olun. Sağ olun, Allah köməkiniz olsun. Bu, Allah Teala bütün şəhidlərimizə rəhmət eləsin. Bəli, dövlətimiz hal-hazırda bu şəhidimizə ev tikirmən biləmücə inşallah qutarmaq üzrədir. Dövlətimiz tərəfindən bu şəhidlərə qiymət verilir. Ondan əlavə, bu müharibə başlayan vaxtı mənim evladım da burada ev almışdı, ev tikilmişdi. Nərmi nəticəsində həmən ev yerlə yeksan olmuşdu. Şükürlər olsun Allaha ki, dövlətimiz o evi təzdən, əvvəlkindən də çox gözəl şəraitdə bərpa elədi. Həmən o ailəni yığdı bir də həmən evə. Şükürlər olsun, var olsun belə dövlətimiz. Bu günlərdə bilirsiniz ki, bu çəkiliş qrupu xeyirxalq bir millətimizin xeyirxalq təşkilatçıları tərəfindəndir. Bizim Şahmarlar kəndində heç bir imkanı olmayan, belə deyək, qapılarda, çöllərdə yaşayan birinin bir ailəyə ev tikirlər. Millətimizin belə xeyirxalq oğulları var, hərəsi bir diyarda, Rusiyada yaşayırlar. Allah hər birindən razı olsun ki, bizim bu şəhidlərə belə qiymət verirlər. İstər dövlət tərəfindən, istər millətimizin qeyrətli oğulları tərəfindən. Allah hər birinə can sağlığı versin ki, belə xeyirxalq işlərdə iştirak edirlər. Şəhidlər heç vaxt yaddan çıxmır, çıxmayacaqlar. Allah valideynlərinə də səbir versin, Allah sizə can sağlığı versin. Şəhid hamımızındır. Bir adam üçündür, şəhid vətən üçündür. Vətənin... Allah rəhmət eləsin. Bəli, əzizlərlə, bu da şəhid qardaşımızın anasıdır. Buyur, ana, buyur. Buyur, sən də öz sözlərini de. Buyur, sən də öz nə sözlərin varsa. Ne deyim, bütün şəhidlərin hamısı bizim balamızdır. Hamısına Allah rəhmət eləsin. Amin. Bütün hamısına, ne deyim, hamısı bizim balamız, hamısı da bizim torpaq üstə gedən oğlanlardır. Allah bütün şəhidlərin hamısına rəhmət eləsin. Amin. Atalarının, analarının səbirlərini versin. Allah yerdə qalanlarına dəyməsin, can sağlığı versin hamısına. Elə qeyrətli oğullarımız hamısı vətən uğrunda, torpaq uğrunda gedib şəhid olub. Belə gözəl kəndimizin oğlanları. Elimizin, obamızın belə qəhrəman oğulları. Allah hamısına rəhmət etsin. Allah nəzmi səni bura göndərən təşkilatçılara da dəyməsin. Obasıların hamısına kömək dursun. Amin. Həm şəhidləri yaddan çıxartmırlar, həm də xeyirxalq əməllərin eləyirlər. Hamısına kömək eləyirlər, ev olmayanlara, imkanı olmayan ailələrə kömək ol. Allah hamısına kömək olsun, təşkilatçıların hamısına. İzləyicilərimizə də kömək olsun ki, yaxşı fəal iştirak eləsinlər. Ayrı tanə deyim, Allah nuralı ilə səbirin versin. Samaranda səbirin versin. Sağ ol, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin, hamısına. Bəli, dövlətimiz hər bir şey edir, göz qabağındadır. Yox, evi tikir burada. Bəyək, dedim ki, mənim evladımın da evini bərpa elədilər ki, yenidən quruldu. Amma yenə deyirəm, şükürlər olsun ki, millətimizin belə qeyrətli, belə təşəbbüskeş, xeyirxalq insanları var, təşəbbüs göstərib. O Şahmarlar kəndində Elmir balamıza adına, ailəsinə ev tikirlər. Bu da dövlətimizə bir köməkdir. Əlbəttə. Hər bir şeyi bizim dövlətin üstünə atmaq olmaz. Gərək öz millətimiz də bir-birimizə
insanlar da birbirine yana, birbirine yardım eder. Şükürler olsun ki, milletimizin içinde böyle xeyirxah insanlar da var. Devlete ellerinden gelen bunlar da, devlet edinden alaver bunlar da öz şahsi hesabına böyle evler şehit ailelerine yardım ediyorlar. Allah devletimizi var eylesin, böyle insanları teşebbüs göstererek xeyirxah insanlarımızla daha da bol eylesin. Şehitlerimizi ki unutmurlar. Allah Teala bir de hiçbir anıya atıya şehit kısmet etmesin, gözleri hiç vakit atananın yaşanmasın. Koy bunlara sevinç kısmet olsun. Cana prezidentimize de teşekkür ederim. Allah başkanımıza ki, hadi ben mermişine de bir ev tikip, sağ olsun, var olsun ki hiç vakit şehitlerimizi unutmur. Hemen de kalbinde yaşadır. Teşekkür ederim prezidentimize de, Allah başkanımıza. Biz de teşekkür ederiz. Her zaman şehidinin yanındadır. Şükür. Böyle bizim prezidentimiz var. Şükür. Torpaqlarımızı şehitlerle beraber o rehberliği, şehitler de burada. Birlikte torpağımız azad olundu. Ve o şehitlere bile kaygı gösterir. Başlar Rüfet kardeşimiz olmakla Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Allah yakınlarına, azizlerine sabır versin. Amin. Buyurun, belki sen de bir sözün var. Allah şehitlerimizin hamısını, cami şehitlerimizi Allah rahmet eylesin. Mekanları cennet olsun. Amin. Allah rahmet eylesin şehitlerimiz. Allah şad olsun. Allah yerini değiştirsin. Əzizlərimiz, şəhidimizin mamasıdır, şəhidimizin yəni bibisi. Çox yerdə bibi deyilir. Buyur ay bibi, buyur. Sən də sözlərini deyir. Şəhidlərin hamısına Allah rəhmət eləsin. Yerəm cənnət olsun, qazilərimiz Allah can sağlığı versin. Hamısı bizim torpağımızın uğrunda gediblər. Allah hamısına rahmet eylesin şehitlerimiz. Atasına, anasına səbir versin. Amin inşallah. Amin. Bütün əskərlərimizi də qorusun. Qorusun, can sağlığı. Versin, sağ salamat gəlsin. Deməli, babası da veteran qəhrəman. 41-in müharibəsi var. 45-in müharibəsi var. Nərəfi də ki, əmən yolu davam etdirdim. Şəhid oldu. Allah rəhmət eləsin. Şimal Qafqaz, Norsli, Qasmada, Çıxsalar, Qədər, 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 Gazetelerin hamısında çap olunub da böyle mi? Evet. Bizi uğraktı. Ağzına bakalım. Kitabını çekmişim. Onlardan Nezmi Bey yazmak istiyor. Dayısı böyle şehit. Allah razı olsun. Dayısı böyle geçen yolu. Allah rahmet eylesin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanlar cənnət olsun. Biz də hər zaman şəhid analarına yardım fondu kanalı olaraq şəhid ailələrinin, şəhid analarının yanında olduq, onların ziyarətində olduq. Sağ olsun Seyid Qadir babamız da bu yolda həmişə bizlə bir yerdə.
hara gedirik bizim yanımızda. Allah canını sağ eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid Rüfət qardaşımıza, Vahid qardaşımıza, Elmir qardaşımıza, Rüsal qardaşımıza, Allah cəm şəhidlərimizə rəhmət eləsin. Məkanlara cənnət olsun inşallah. Allah ailələrinə də səbir versin, gözün versin. Bizim də borcumuzdur ki, hər zaman sizlərin yanında olaq. Həmişə sizin yanınızda olaq. Nə qədər də canımızda can var, Allah qoysa həmişə yanınızda. Allah canınızı sağ eləsin. Allah sizə uzun ömür, can sağ eləsin. Allah sizə də can sağ eləsin. Neyse ki, bana bu nəcib bir xoşdə iştirak edirsin. Borcumuz, borcumuz. Aziz vəcrəmiz, bax bu da şəhidimizin dayısıdır. Mamedov Ramiz. Ramiz, Mamedov Ramiz. Allah rəhmət eləsin, Allah məkanı cənnət eləsin. Aziz vəcrəmiz, bax bu da bir şəhidimizdir. Elə yol üstü keçirdik, dedik ki, şəhidimizin də bir adına bulaq tikilib, o bulağın da çəkək. Şəhid Vüqar Məhərrəmoğlu Həsənov demək olar ki, ara gedirik Azərbaycanın hər yerində, hər diyarında bizim bir dənə şəhidimiz var, hər kəndində bir dənə şəhidi var. Allah bax bütün bu cəm şəhidlərimizə rəhmət eləsin, məkanlar cənnət olsun. Bax biz bu şəhid qardaşlarımızın sayəsində bugünkü gündə bu torpağın üstündə gəzirik, burada hərəkət edə bilirik, rahat yaşaya bilirik. Cəm şəhidlərimizin qarşısında biz baş əyirik, Allah cəm şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun, Allah bu şəhid qardaşımızın da ailəsinə səbir, dözüm versin inşallah.